Bilsin, təzə metod. Maşın yolda qalıbdır, benzin çəkməlisən, şlank tapırsan. Gəlirsən 06-ya, fərqi yoxdur. Libo bir maşına benzin çəkə bilirsən, yəni Bakı yanı böyürdə olanlardan aiddir. Yəni Sovet maşınlarına. Deməli, yəni bunu Sovet maşınlarının rezini çıxardırsan, indi o birislərini yoxlamamışıq hələ. Bu elə bir ki şlankdır. Bax, gördünüz? Yəni bu metoddur. Amma bilin ki, yəni Ağdamın metodudur bu. Bu heç harda görünmür, görmür. Camaat yolda qalır, mən benzin nətər çəkim. Şlank axtarır. Şlank bizim maşının motorxanasının da burada olan rezini götürürük. Bax, burada olan rezini. Kakbalojla götürdük, çıxartdıq. Kapotun rezini də bir sözünü. Gətiririk bax buradan maşının bax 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 bakından çəkirik. Yəni bu dəqiqə hal-hazırda biz benzin çəkirik. Yəni yolda qalanlara aiddir qardaş bunlar. Bilməyənlər bilsin. Ağdamlılar bunu da icad elədi.